Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Oktyabrın 16-sı günün ikinci yarısında Ermənistan Silahlı Qüvvələrinin Azərbaycan ordusunun Daşkəsən istiqamətində yerləşən bölmələri ilə üzbəüz mövqelərinə hərbi nəqliyyat vasitələri ilə əlavə şəxsi heyət və 4 ədəd artilleriya qurğusunu cəmləşdirməsi tərəfimizdən müşahidə edilib. Bu barədə Azərbaycan Müdafiə Nazirliyindən məlumat verilib. Nazirlikdən bildirilib ki, bölgədə yarana biləcək gərginliyə görə bütün məsuliyyət məhz Ermənistanın hərbi siyasi rəhbərliyinin üzərinə düşür. Ermənistan 2020-ci ilin noyabrında imzalanmış üç tərəfli bəyanata əsasən Zəngəzur dəhlizi ilə avtomobil dəmir yollarının birləşdirilməsi üzrə öhdəliklərindən yayınmaq üçün saxta bəhanələrə son qoymalıdır. Bu barədə Azərbaycan Xarici İşlər Nazirliyinin Twitter səhifəsində edilən paylaşımda bildirilib. Nazirlikdən qeyd olunub ki, 20 ay davam edən müzakirələrə məhəl qoymadan əlaqə üçün yoxlama nöqtələrinin 3 qeyri-real variantını təklif etmək yaxşı siyasət deyil. Qeyd edək ki, Ermənistanın baş naziri Nikol Paşinyan İrəvan Azərbaycanın digər əraziləri ilə Naxçıvan arasında əlaqəni təmin etmək üçün Ermənistan-Azərbaycan sərhəddində 3 buraxılış məntəqəsinin açılmasını təklif edib. Apardım evə, boynuna zincir taxdım. Mən ona zəng vurdum ki, bəs axtarıram o səbəbdən. Zəncirə taxmışam. Şəkilini çəkmişəm. Abşeron rayonu Qobu qəsəbə sakini olan bir nəfər polisə müraciət edərək borclu olduğu əvvəldən tanıdığı şəxslərin ona hücum etdiyini, daha sonra isə naməlum ünvana apararaq qanunsuz olaraq orada saxlandıqdan sonra mobil telefon və pulunun həmin şəxslər tərəfindən əlindən alındığını bildirib. Həmin şəxslər daha sonra zərər çəkənin fotolarını çəkərək onun yaxınlarına göndəriblər. Hadisə ilə bağlı dərhal Abşeron rayon polis idarəsinin Qobu polis bölməsinin əməkdaşları tərəfindən araşdırmalara və zəruri əməliyyat tədbirlərinə başlanılıb. Tədbirlər nəticəsində qeyd edilən hadisəni törətməkdə şübhəli bilinən Qobu qəsəbə sakini Zaur Əliyev, Ceyhun Səmədzadə və qardaşı Rafiq Səmədov tutulub. Saxlanılan zaman Ceyhun Səmədzadə ilə qardaşının üzərindən külli miqdarda narkotik vasitə olan heroin də aşkar edilib. Araşdırmalarla bu şəxslərin Qobu və ətraf qəsəbələrdə narkotik vasitələrin satışı ilə məşğul olduqları da ortaya çıxıb. Qeyd olunan faktla bağlı Qobu polis bölməsində toplanan materiallar Abşeron rayon polis idarəsinin istintaq şöbəsinə göndərilib. Saxlanılan şəxslərin ətraflarında əməliyyat istintaq tədbirləri davam etdirilir. Adillə söhbət olundu, yumruq, təpik, şillə başa salınırdı, həm də ki, pulu istəyirdik ki, pulu vericinəm də. Zahar götürdü, elə bir zənciri bağladı boynuna, zahar da başladı çəkməyə, pulu gətirib verməsin, bu çəkilişindən səhə kəndin içində bir abur eləyəcəyəm. Avropa İttifaqının Xarici İşlər Nazirləri Şurası Ermənistana göndəriləcək mülki missiyanın yaradılması barədə qərar qəbul edib. Bu barədə qurumun rəsmi saytında yazılıb. Bildirilib ki, missiya Ermənistanda Azərbaycanla sərhədin yaxınlığında yerləşdiriləcək və onun tərkibi 40 monitoring ekspertindən ibarət olacaq. Bu, Avropa İttifaqının Cənubi Qafqazda davamlı sülhə nail olmaq kimi ali məqsədə töhfə verməyə tam sadiqliyinin daha bir sübutudur, deyə məlumatda bildirilib. Mülki missiya müvəqqəti xarakter daşıyacaq və prinsipcə 2 aydan çox olmayacaq. Ukraynanın paytaxtı Kiyev şəhəri kamikadze dronla hücuma məruz qalıb. Bu barədə Ukrayna Prezident Ofisinin rəhbəri Andrey Yermak özünün Telegram kanalında məlumat verib. Bizə mümkün qədər tez, daha çox hava hücumundan müdafiə sistemləri lazımdır. Bizim yavaş hərəkət etməyə vaxtımız yoxdur. Səmanı qorumaq üçün daha çox silah lazımdır, deyə o bildirib. Hücum nəticəsində Kiyevdə bəzi infrastruktur obyektlərinə ziyan dəyib. Bütün təhsil müəssisələri distant rejimə keçib. Məlumata görə Rusiya ordusu İran istehsalı PUA-larla Kiyevə hücum edib. Hadisə nəticəsində 3 nəfər həyatını itirib, 9 nəfər isə yaralanıb. Məlumata görə, ümumilikdə 43 kamikadze dronla hücum olub. Onlardan 37-si məhv edilib, 6 pua isə düşərək partlayış törədib.
Rusiyanın paytaxtı Moskvada qismən səfərbərliyi başa çatıb. Bu barədə şəhərin meri Sergey Sobyanın öz bloqunda məlumat verilib. Moskva Hərbi Komissarlığının məlumatına görə Prezidentin fərmanı və Müdafiə Nazirliyinin tapşırığı əsasında müəyyən edilmiş qismən səfərbərliyi üzrə tapşırıqlar tam yerinə yetirilib. Səfərbər edilmiş şəxslərin qəbul məntəqələri 17 oktyabr 2020-ci il saat 14:00-da bağlanır. Yaşayış yerinə və müəssisələrə səfərbərliyi prosesində göndərilmiş çağırış vərəqələri qüvvəsini itirir, deyə Sobyanin bildirib. Kırım körpüsündə hərəkət tamamilə bərpa edilib. Bu barədə Rusiya Nəqliyyat Nazirliyi məlumat yayıb. İndi Kırım körpüsündə sərnişin nəqliyyatı, şəhər ətrafı qatarlar və avtobus hərəkəti bərpa edilib, deyə məlumatda deyilib. Qeyd edək ki, oktyabrın 8-də Kırım körpüsündə partlayış baş vermişdi. İranın paytaxtı Tehranda evin həbsxanasında baş vermiş yanğın nəticəsində ölənlərin sayı 8 nəfərə çatıb. Məlumatı Türkiyənin NTV telekanalı yayıb. Qeyd edək ki, oktyabrın 15-də İranın paytaxtı Tehran şəhərində yerləşən evin həbsxanasında məhbuslar arasında üsyan baş verib. Hadisə zamanı məhbuslar həbsxanadakı dərzilik sexini yandırıblar. Daha əvvəl yanğın nəticəsində ölən məhbus sayı 4, yaralı sayı isə 61 nəfər olub. Hazırda onlardan 10-u xəstəxanada müalicə alır və 4 nəfərin vəziyyəti isə ağırdır. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.